Rus hərbi ekspert Aleksandr Mikhaylovski Moskovski Komsomolis nəşrinə verdiyi müsahibədə sensasiyon açıqlama verib. O, 10 noyabrda Ermənistanın atdığı raketin Bakıya tərəf yaxınlaşdıqda vurulduğunu deyib. Biz indi Azərbaycan ərazisindən neçə raket zərbəsi indirildiyini təxmin edə bilmirik. Bakıda bir nömrə, Yerevanda isə digər nömrə deyirlər. Fikrimcə, söhbət onlarla raketin atılmasından gedir. Ən məşhuru Elbrus raketinin Gəncə şəhərinə atılmasıdır. Bir çox raket ələ keçirildi və bu, şübhəsiz ki, zərbələrin bir hissəsini dəf edə bilən Azərbaycanın raket əleyhinə müdafiə xidmətidir. 10 noyabrda Bakıya tərəf atılan bir və ya daha çox raket vuruldu. Hədəfə nə qədər raket atıldığından asılı olmayaraq bir dənəsi də Azərbaycanın paytaxtına düşmədi. Bu, əsas məqamdır, deyə o qeyd edib. Mütəxəssis Azərbaycanın, Rusiyanın S-300 PMU-2 Zenit raketi sistemləri və modernləşdirilmiş Sovet S-125 TM-2 ilə silahlandığını qeyd edib. Onların zabitləri də bizdən öyrənirlər. Zenit topçularımızla iki tərəfli və beynəlxalq təlimlərdə iştirak edirlər və özlərini də göstərdilər. Düşünürəm ki, məsələ budur, deyə Mikhaylovski vurğulayıb.